Azərbaycanda iki mətbuat nümayəndəsinin ölümü bizim üçün jurnalist peşəsinin nə qədər təhlükəli olduğunu göstərir. Bunu Amerikalı jurnalist Kälbəcərdə minəyə düşərək şəhid olan mətbuat nümayəndələri haqqında fikir bildirərkən deyib. Bu təhciz Azərbaycan da deyil, dünyanın hər yerindəki jurnalistlər üçün eynidir. Bu yöndə unutmamalıyıq ki, minalar insan hüquqlarının pozulması və müharibə cinayətidir. Dünyanın harasında olur olsun, hər hansısa şəkildə minalar basdırılırsa, bunu edənlər məsuliyyət daşıyırlar. Onlar bunun nəticəsi ilə üzləşməli və hərəkətlərinin nəticələrini özləri çəkməlidirlər. Amerikalı jurnalistin sözlərinə görə, mina basdırmaq müharibə cinayətidir.